Bir material var. İstəyirəm ona bərabər baxaq. İstəyirəm ona bərabər baxaq. Sənin anan nə vəziyyətdədir? Ona baxaq bərabər. Gəlin bərabər elə sənli mənli hamımız birlikdə izləyək zəhmət olmasa. Çəkiliş qrupumuz Gədəbəydə. Bizimlə sənə pənah gətirən 4 övlad anası İlahiyyənin acı taliyi bizi Gərgər kəndinə gətirib çıxartdı. Bu qadın evindən niyə didərgin düşüb? Həyat yoldaşı onu nəyə görə incidir? Anası hansı səbəbdən İlahiyyəni qəbul etmək istəmir? Bax, bütün bu sualların cavabına biz bu kənddə cavab tapmağa çalışacaq. Qapını döyürü açan yoxdur, ona görə də özümüz içəri daxil olaq. Görək ev yəsi evdədir mi? Salam əleyküm. Qiymət xanım, siz Afət xanımın anasısınız, elə mi? Elə, elə, anasıyım, elə. Afət xanımla görüşə bilərik? Bir görüşməsin, dühərdə desən, ev burada. Niyə taliyiniz belə oldu? Gəni hər şey əvvəldən danışın. Öz xalam oğluydu, həyat yoldaşım, məni bağışda. Ondan ailə qurduq. Bir oğlumuz oldu. Oğul olandan sonra bu ana, bana çox əyləndi. Mənlə evli oğlu ola, zaksımız oğlu ola getdi. Bir dənə Şabanov bağda Gül Abbas qız, Şəkər bəydən. Onu aldı, ondan bir oğlu oldu. Dedim cəhənnəm, ayrıldıq. Ayrılandan sonra qayıtdı, barışdıq. Qohum, əqrəvə dedi, barışdı. Şab o qız da oldu, qız olandan sonra yenə düzəlmədi. Bu anam da getdi, nə ayrıdı, qohum əqrəvə, öz qardaşı dedi ki, da oldu. Bu yığılası olmalı. Bax, həmən anası imkan vermədi, ancaq oğlu düzlərə düşdü. Axır bunu hamısını bağışladı. Axır və də bu qız yekiydi. Getdi öz xalam qızına. Öz xalam qızına yaxınlaşanda dedim, ömür burla, daha mən səni yön çürməliyim. Həmən o Rafiq. Üçüncü dəfədir bununla mənim qızımın başını kəsməyə cəhd edir ki, onun başını kəsəm, o uşaqlar olmasa, qız olmasa. İkinci qızı var, həmən o, həmən davada o deyil kim olur. Həyat yoldaşım övə istəmiz gəlmədi. Gələndə də dava, qırğın anası hamımız bir-birimizə qarşıdır. Gəlmədən həm hası küçələrdir. Bəs İlahəni kim saxladı? İlahəni də təzlərlə mən də çıxıb gəldim, arvat vermədim elə. Mən də çıxdım, gəldim, nənəsinin yanında qaldım. Dedim, ha qızım, sən onunla sən o piyanskadır, sən onunla yollaşmayacaqsın. Sən qız uşağını sən üzə qoydun, eləmi? Ay, ilahi, mənim nə eləcəm var, özün yaxşı bilirsən mənim dərdimi. Birinci də sənin həyatın nə təhər gətirin, mənim ki, onunla da pis gətirdi. Nə deyim, nə qarım, özümün qıçam olsa, bir yerdən bir imkanım olsa, özüm uşağına da kömürlər saxlayarım, özünü də saxlayarım. Ondan daha ona yoldaş olmaz ya, barışmasın, qazanar. Bax, o qoca qiymət ananın umuduna qalmışam, özün yaxşı bilirsin. Allah mən ananı uydursun, elə bir yolu, belə dərdini də heç görmüydüm. Mənim talihim belə gəlmişdi, bunun talihi niyə belərdi? Öz kəndçim idi, öz də qohumum idi. Gəlsə bağrıma basarsan. Əyin altında yalayan olsun. Mümkünüm yoxdur. Öz qızıma zorla baxıram. Çəkiliş elədirər, qılçası yoxdur. İndi mənə onu qüvvəm yoxdur ki, mən onu gedir, mən onu çölə atmamalıyım. İndi vallaha mənim mümkünüm yoxdur. Vallaha borcağım odunatan yoxdur. Nə qayrım? 8 ildir bax bu mənim gedəyimdir. Ana balad bir damınatda qalmış. Bir çilp odunumuzu yaran yox, bir ocağa bir odun qoyan yox. Saxlanmaq olsun. Gətirirəm, mənim qızım da böyükdür. Mən az küçüm qalır, indi o balacalar da yekələnəcək, mən onu saxlarım. Yekələnəcəkdir, balacalar da yekələnəcək. Sən nə tər qəlbi geniş bir insansan. Səncə anan gəldi mi, yoxsa yox? Quran mı? Hə? Səncə anan gəldi mi? İstəyirəm ki...
Ne? Ne baxırsan kız? Sözün açığı, ananın vəziyyəti yaxşı deyil. Həqiqi yaxşı deyil. Ananıyla baxan lazımdır. Amma bütün bunlara rəğmən, buna baxmayaraq. Ana anadır. Ana anadır. Bəli, hər şeyə rəğmən, o yenə də gəldi.